Hər kəsi salamlayıram. Əziz vətəndaşlar, babam mənim Tərtər rayonda yaşadığım 96 sayı texniki peşə məktəbinin yataqxanasıdır. Hal-hazırda mən yeni salınmış qəsəbədə işləyirəm. İşə gedib gəlirəm. Gəldiyim zaman da baxdım, gördüm ki, mənim qapımda əlavə olaraq qıfıl vurulub. Bunu da maraqlandım ki, bu qıfılı kim vurub? Bu 96 sayı texniki peşə məktəbinin direktoru Məmmədov Faiq. Tərtərin icra başçısı Müstəqim Məmmədovun göstərişi ilə bu yataqxananı da mənə çox görürlər. Bu yataqxananın da qapısını bu vəziyyətdə əlavə olaraq qıfıl vurur. Çünki gözü doymur. Bax, bu gördüyünüz ərazi, bax, bu peşə məktəbinin həyətidir. Görsən, zəbt eləyib, hasara çəkib. Həmin bu hasara çəkdiyi yerdən də bax, özünə o görkən yer, yapın binasıdır. Hal-hazırda özünə villa düzəltdirib. Səsim də çıxan kimi bax, məni döydürür, özü döyür, çağırır otağında. Başıma çox müsibət işlər açır. Xahiş edirəm aidiyyəti orqanlardan. Mənə köməklə iddialıq göstərməyinizi xahiş edirəm. Çox artıq dərəcədə mənə kömək eləyin. Ki mən bu peşə məktəbinin direktoru Faiq müəllimlə bir də bu Müstəqim Məmmədovun girovluğundan azad eləyin. Sağ olun, sağlıqla qalın.